Həkimə qədər ilk tibbi yardımı hamı bilməlidir. Lakin bu heç də hər kəsin bacarmadığı və kifayət qədər operativlik, psixoloji hazırlıq, soyuqqanlılıq tələb edən işdir. Bir sözlə, müxtəlif situasiyalarda doğru qərar və ilkin müdaxilə insanların həyatını dəyişməyə qadirdir. Tənəffüs yollarına yad cisimlərin düşməsi nəticəsində yaranan boğulma halları ilə tez-tez rastlaşırıq. Tıxanmanın tam və qismən olduğunu anlamaqsa çətin deyil. Kiçik də olsa bir qədər hava keçidinin olduğu vəziyyətə qismən, hava girişinin tamamilə bağlandığı vəziyyətə isə tam tıxanma deyilir. Bəs mütəxəssislər nələri tövsiyə edir? Nəfəs yollarına yad cismin düşməsindən danışacaq, hansı ki boğulmalar qida qəbul etdiyimiz zaman ani olaraq bizim nəfəs borusuna hər hansı bir yad cisim düşə bilər, nəticədə zərər çəkmiş boğula bilər. Təəssüf olsun ki, burada bizim doğru bildiyimiz yanlışlar odur ki, əgər bir xəstə boğularsa və boğulduğu zaman nəfəs borusuna bir yad cisim düşərsə, qida və ya hər hansı bir yad cisim nəticədə zərər çəkmiş reflektor olaraq öskürəcək. Bu zaman təəssüf olsun insanlar su verir və yaxud da kürəyi döyəcləyir. Bu da qəti yanlışdır. Bu zaman edəcəyimiz yardım bu qismən tıxam olduğu üçün sadəcə və sadəcə olaraq zərər çəkmişi öskürməyə təşviq etmək. Öskürün, qorxmayın, zəhmət olmasa öskürün. Əgər zərər çəkmiş öskürə bilmirsə, bu tam bir tıxanmadır. Sadəcə zərər çəkmiş. Bu zaman edəcəyiniz yardım dərhal xəstənin arxasına keçməklə zərər çəkmişdən biraz xahiş et, önə əyilsin və sağ sol fərqi yoxdur. Göbəkdən yuxarı yumruğunuzu qoyursunuz, biz buna hemlik manevri deyirik, qarına təkanlar veririk. 5 dənə qarına biz təkan veririk, sıxıb buraxırıq, zərər çəkmişi qaldırıb qoymaq yeri düzgün deyil. Sadəcə o ani olaraq 5 dənə hərəkətlə basınc eləyərək bu yad cismin tənəffüs yollarından xaric olmasına üçün bir şərait yaradırıq. Körpələrdə edəcəyimiz yardım mütləq şəkildə əgər körpənin tənəffüs yolları hər hansı bir yad cisim qaçarsa, ilkin müdaxiləmiz dərhal körpəmizi alırıq və ağız boşluğunu yoxlayırıq. Ağız boşluğunda hər hansı bir yad cisim yoxdursa, keçirik biz digər növbəti müdaxiləyə. Növbəti müdaxilə nədən ibarətdir? İlk öncə çalışmalıyıq ki, sağ əlimizdən xəstənin, yəni körpənin ağız boşluğunu açaq, nəfəsini açıq saxlayaq. Artıq biz yardım göstərməsək körpədə tənəffüs dayanma və ürək dayanma müşahidə ola bilər və ağzı açıq saxlayaraq çalışmalıyıq ki, bir yerdə otura bilək rahat özümüz üçün və bunun üçün otururuq və körpəni qoyuruq biz dizimizin üstündə. Gördünüz ki, sağ əl, sağ diz və biraz önə əyirik. Körpəni hər iki ayaq sallanmalıdır dirsəkdən sağ və sol tərəfə və sizə sağ və ya sol əl necə rahatdırsa hər iki kürək sümüyü arasına yüngül, sürüşdürücü 5 zərbə indirirsiniz. 1, 2, 3, 4, 5. Adətən bu zərbələrdən sonra yad cisim çıxır, xaric olunur. Çıxmasa isə 5-ci zərbədən sonra bu sol əliniz qalır və eyni zamanda digər ətrafə apararaq 2 barmağınızla döş sümüyü üzərində 5 dənə basınç hərəkəti edirsiniz. 1, 2, 3, 4, 5. Bu prosedura yad cisim çıxana kimi davamlı olaraq, periodik olaraq təkrarlanır. Edəcəyimiz müdaxilə körpələrdə budur. Digər müdaxilələr yanlışdır. Doğru müdaxilə həyat qurtardığı kimi yanlış müdaxilə geri dönüşü olmayan fəsadlar yarada bilər. Unutmayaq ki, ilk tibbi yardımın ən böyük qaydası zərər verməməkdir. Röya Salmanova, Əli Abbaslı, Səhər Çağı.